Mingəçevir və Yevlaxda pilot layihə kimi həyata keçirilən icbari tibbi sığorta bütün ölkə ərazisində tətbiq olunduqdan sonra sığorta haqları açıqlanacaq. Bu barədə məlumatı Baş nazirin müavini Əli Əhmədov jurnalistlərə müsahibəsində bildirib. Onun sözlərinə görə ödənişlər həm sığortanın maliyyə bazasını təmin etməli, həm də vətəndaşlar üçün məqbul səviyyədə olmalıdır. Elə etmək lazımdır ki, icbari tibbi sığorta indi necə ki, Yevlaxda və Mingəçevirdə fəaliyyət göstərir. Bu tam dövlət təminatı əsasında fəaliyyət göstərir. Amma bütün ölkə miqyasına biz bunu keçirdəndə əlbəttə ki, insanlar özlərinin sağlamlığı üçün dövlətin ödədiyi vəsaitlərlə yanaşı öz imkanları daxilində də vəsait ödəməlidirlər. Əgər dövlət vətəndaşın sağlamlığı üçün pul ayırırsa, büdcədən pul ayırırsa, hər bir vətəndaş da öz sağlamlığının təmin edilməsi üçün öz imkanları daxilində bu prosesə maliyyə köməyi göstərməlidir.